11 fevral tarihinde Ermənistanın başnaziri Nikol Paşinyan Telegraf gazetine verdiği müsahibə zamanı Azərbaycana karşı növbəti dəfə böhtan xarakterli əsasız iddialar səsləndirib. Müsahibə zamanı beynəlxalq razılıqların ve öhdəliklərin yerinə yetirilməsini təşviq edən Ermənistan başnazirinin təmsil etdiyi ölkəsinin beynəlxalq hüququn bütün norma ve prinsiplərinə, habelə istinad etdiyi Almata bəyannaməsinin məram ve məqsədlərinə zidd olaraq Azərbaycan ərazilərini 30 ilə yaxın müddətdə işğal altında saxlaması faktının üzərindən keçməyə çalışması təəssüf doğurur. Bununla yanaşı 44 günlük vətən müharibəsindən sonra Ermənistanın üç tərəfli bəyanatı müddəalarını kobud şəkildə bozaraq Azərbaycan ərazilərindən işğalçı qüvvələri çıxarmaması, ərazilərimizə silah sursat, hərbi texnika və minaları ötürməkdə davam etməsi və digər kobud pozuntu və təxribatlar törətməsi barədə danılmaz faktlar Ermənistan tərəfinin əsl niyyətindən xəbər verir. Ermənistan başnazirinə həmçinin yaxşı məlumdur ki, Ermənistan tərəfi Praqa və Soçi görüşlərində və daha sonra Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan etsə də, Azərbaycan ərazilərində yaratdığı qondarma rejimin saxta müstəqilliyi ilə bağlı 2023-cü ilin sentyabr ayında təbrik bəyanatları verməklə yanaşı, bu günə dək beynəlxalq təşkilat və məhkəmələrdə Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı iddiaları davam etdirməkdədir. Ermənistan tərəfinin Almata bəyannaməsinə qoşulan zaman verdikləri qeyd şərti, Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanımağa qarşı çıxan qüvvədə olan qanunvericilik aktlarının mövcudluğunu unutturmağa çalışması da digər ciddi narazılıq mənbəyidir. Ermənistan tərəfi bu kimi təxribatlar və Azərbaycana qarşı siyasi manipulyasiya dolu fikirlər və addımlar əvəzinə sözdə deyil, əməldə beynəlxalq öhdəliklərinə riayət etməli və sülh prosesinə töhfə verməlidir.